İrəvan Azaraq şərti sərhədi keçdiyinə görə tutulan Azərbaycan əskərini geri qaytarmağa qərar verib. RTV AP-yə istinadən xəbər verir ki, bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidməti məlumat yayıb. Məlumatda bildirilib ki, azan hərbi qulluqçuların tez bir zamanda geri qaytarılması ilə bağlı Ermənistanla Azərbaycan arasında əldə olunmuş razılaşmaya əsasən, eyni zamanda xoşməramlı jest olaraq Ruslan Pənahovun Azərbaycana təhvil verilməsi barədə qərar qəbul olunub.